Vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin Azərbaycana təcavüzü nəticəsində erməni terroruyla üzləşən və dağıntıya məruz qalan ərazilərdən biri də Bərdə rayonudur. Reportun Qarabağ bürosunun məlumatına görə artıq mülki insanların daşınmaz əmlakına dəyən ziyanın aradan qaldırılmasına start verilib. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında Rəşadətli və Müzəffər ordumuzun 2020-ci il sentyabrın 27-sində başladığı sülhə məcbur etmə əməliyyatlarının gedişində Ermənistan silahlı qüvvələrinin xain hücumları nəticəsində Bərdə düşmən tərəfindən artilleriya və ballistik raket atəşinə tutulub. Burada insanlıq əleyhinə cinayətlər törədilib, günahsız insanlar vəhşicəsinə qətlə yetirilib, mülki obyektlərə, fərdi yaşayış evlərinə və infrastruktura İri miqyaslı zərər vurulub. Ermənilər əsasən dinç sakinlərin olduğu yaşayış məntəqələrinə istifadəsi qadağan olunan raketlərlə zərbələr indiriblər. Bunlardan biri də Toçka-U tipli raket olub. Həmin raket Bərdə rayonu Zümürxan kənd sakini Xalid Əliyevin həyətinə düşüb. Ev sahibi reporta bildirib ki, həyətinə raketin düşdüyü zaman evdə olmayıblar. Bu səbəbdən ev sakinlərindən heç kim xəsarət almayıb. Partlayışın təsirindən yaşayış evinə və ətrafda olan yardımçı tikililərə ciddi ziyan dəyib. Hazırda evin həyətində yeni müasir tipli evin təməli qoyulur.